Ukrayna xüsusi təyinatlı qüvvələrin Xarkov vilayətinin Olxovka kəndini işğalçılardan azad etməsi görüntüləri yayımlanıb. Döyüşlərdə cəmi 70 işğalçı və 3 ədəd texnika məhv edilib, 2 ədəd texnika isə qənimət olaraq ələ keçirilib. 27 nəfər Rusiya silahlı qüvvələrinin hərbçisi əsir götürülüb. Сосредоточились и идем туда. Тигр пошел за ними быстро. Да, пошли. Пехота, доходите, понятно? КамАЗ, чуть позже стянешься. Пехота, сейчас выбегаем. Гранатометчики выйдут. А. Огонь! Помоги, парни! Возвращается в БТР.
Давай, блядь.